dostlar da gəlsə, hamıdan gəlsən, nağılını danışacağım. Bir gün bir dənə küçük var idi. O çox qara idi. Hamı ondan xoşu gəlmirdi. Amma o çox qara idi. Çox yaxşı idi. Onun çoxlu dostlar var idi. Amma onun dostları onu çox istəmirdi. Bir gün küçük gəzirdi. Pişi ilə qarşılaşdı. Pişi dedi ki, ay küçük, sən həmişə qapqarasan, qara pisdir, kobud görsənirsən. Dedi və getdi. Küçük çox pis oldu. Və ondan sonra sabahsı gün toyuğun cücələri var idi. Cücələri suya düşmüşdü. Küçük onları xilas eləmək istədi. Amma ki, hələ eşitməmişdi o xəbəri. Ona pişik dedi ki, ay küçük, gəl bizə kömək elə. Bir dənə toyuq var, onun cücələri suya düşüb. Gəl bizə kömək elə. Küçük çox qorxmuş idi. Və tez qaça-qaça getdi cücələri xilas eləməyə. Cücələr çox qorxurdu və boğulurdular suda. Küçük cücələri çıxartıb toyuğun yanına gətirdi. Toyuq çox çox sevindi və toyuq küçüyə dedi: "Çox sağ ol ay qaraş." Əslində küçüyün adı küçük deyil idi. Qaraş idi. Küçük sadəcə balaca itlərə deyilirdi. Toyuq dedi: "Çox sağ ol ay qaraş. Sən mənim düşündüyüm kimi pis deyilmişsən. Çox yaxşısan. Sən deməli, biz nəsə olsaq, biz boğulsaq suyun içində, sən bizə kömək edərsən." Küçük çox sevindi. Bu eşitdikləri pişik çox məhtəl halda qaldı. Dedi: Bağışla ay qaraş, mən bilmirdim sənin belə yaxşı olmağını. Amma gəl dost olaq, barışaq. Mən çox sevindim ki, sən ördəkləri, sən cücələri düzəltdin. Və bu qədər. Biz gördünüz kimi küçük yaxşı biriyimiz, pis deyiliyimiz. Abunə olmağı unutmayın. Sağ olun.